biz ibadət eləyərdik. Başımız, diqqətimiz bu ruziyaya zada yayınmazdı. Ruzumuzu verərdin, ibadət eləyərdik sənə, mələklər kimi. Allahın cavabı budur ki, onlar da ibadətdir. Sən ibadətin adını niyə namaza ancaq məhdudlaşdırmışsan? Mən təklif eləyirəm, heç kəs də yəqin, heç kəs də onu çoxumuz əməl eləməyəcək. Sabahdan həyatımızı Allah üçün yaşaya bir gün. Sonra axşam şam namazını qılaq görək nə göstərir. Şam namazının keyfiyyəti müsbətə dəyişməsə mən din tanımamışam. Bax, bu qədər mühüm bir söz deyirəm. Əgər müsbətə dəyişməsə. Bunun fəlsəfəsi nədir? İşin fəlsəfəsi nədir? İlahi, mən niyə zəhmət çəkib pul qazanmalıyam? İşdən qabaq bu sualı Allaha verdi. Oturaq, Allah da bizə eşidir də hər vaxt. Danışaq, sonra gedə işləməyə. Əvvəl oturaq danışaq. Deyə ilahi, bax, mən niyə görə işləyib zəhmət çəkib pul qazanmalıyam? Demək, təbiidir də. Təbii deyib üstündən keçmə. Bu təbiəti Allah xəlq eləyib axı. Bax, biz bir aləmə gedəcəyik, orada zəhmətsiz yiyəcəyik də. Cənnət ona görə cənnət. Zəhmətsiz ruzu gələcək. Belə bir aləm deməli, belə də olur. Amma bura belə deyil. Burada zəhmət lazımdır. Hikmət var. Biz məhdud bir aləmdə yaşayırıq. Yiyirik, doyuruq. Qarnımız əziyyət verir bizə. Da başqa şeylər demirəm. Həyatın, belə deyim, əziyyətləridir bunlar hamısı. Allah bizə belə bir qayda qoyub ki, biz zəhmətlə yaşayaq bu dünyada. Bir dənə çörək hazırlayana qədər, baxın görün nə qədər əziyyət, adam əziyyət çəkir. Və bunu hazır bir göndərərdin, oturub namazımızı yiyib içib namaz qılardıq, ibadət edərdik. Hamı giriftarçılıqdadır. Biri asan qazanırsa, onun da dərdləri başqadır, biz bilmirik. Onun ürəyinə giləsən, bilsən nə vəziyyətdədir, onu qorumaq istəyir, qorxur, gəlindən çıxar. Onun da kifayət qədər dərdi var. Səhər dururam, hərdən mən pəncərədən baxıram. Görürəm ki, hələ səhərdə tezdən. Görürsən ki, yavaş-yavaş cəmaat başlayır çıxmağa. Hamı başlayır hərəkətə səhər tezdən. Çarpışır hamı. Buna təbii deyib üstündən keçməyək. Mən əvvəl sənin qaydanı qəbul elədim, ilahi. Sənin sünnətin qaydan budur ki, işləmək üçün çalışmaq lazımdır. Bəli, mən qəbul elədim. Bu ilk addımdır mənəviyyat əldə etmək yolunda. İlk addımdır. Yəni, mən canı dildən sənin tənzimlədiyin nizama tabiəm. Belə istəmirsən, baş üstə, mənə də xoşdur belə olsun. Demə, məcburam da bir tikə çörək üçün getməliyəm. Yox, sən mənə belə nizamlamısan, bəli. Necə namazı qəbul eləmişəm, vacib buyurmuşsan, eləcə də bu nizam ki, yaratmışsanı işləmək üçün çalışmaq lazımdır, onu da qəbul elədim. Sənin əmrüvə görə, sən yaratmışsan axı, mən sənin qaydanı qəbul elədim. Bu ilk addımda artıq Allahla macəra başlayır insan arasında. Artıq elə bu sözü ki, dedim mən qəbul elədim, artıq iş mənəviyyat gətirməyə başlayır. Həyat oyununun qaydalarını qəbul elədim. Nümunəvi futbolçu bilirsiniz kimdir? O ki, oyunun qaydalarına tabidir. Cığal oyuncu odur ki, dalaşır hamı ilə. Hakim fit çaldı, gedib dava eləyir, o nümunəvi oyuncu deyil. Oyunun qaydalarını qəbul elədim. Bunu könüllü şəkildə qəbul eləmək özü nuraniyyət gətirir. Ya dərs oxumaq da belədir. Sən belə qərarlaşdırmısan ki, mən ruzu qazanmaq üçün zəhmət çəkməliyəm, mən də qəbul elədim. Yoxsa başı aşağı sal, hamı gedir işə, mən də gedim işə. Belə görmüşəm, belə yaşamamalıdır. Dindarın başqalarından fərqi olmalıdır. Mən qəbul elədiyimə görə ki, bu səndəndir, bu artıq ibadətə çevrilir. Səndən gələn qayda qanun, namaz kimi mənə vacib oldu. Təslimən buna. Bu yandan da elə əmr deyiləmirsən ki, işləmək üçün ruzu qazanmalısan. Həm nizam var, ruzu qazanmaq üçün işləməlisən. Həm nizam var, həm də əmr var. Və çətinlik də var. Bu çətinliklərdə mənim yetişməyim var.
Bir dənə sizə söz deyim, çox pis xüsusiyyətdir. Möminlərdə bunu görsəz, deyin onlara mənim adımdan. Çox pis xüsusiyyətdir ki, mömin özünü asan işə versin. Asan gəliri çox. Bu ruhiyyə var ha. Bax, bu birinci xütbəyə də aiddir. Bu ruhiyyə mənfi ruhiyyədir. Çətin işin çətinliyinin bir mənəviyyatı var. Bir hədis deyim sizə Üsul-i Kafidən, sözümü tez yekunlaşdıracağım. Üsul-i Kafidən İmam Sadiq əleyhissalamı deyir, gördüm bir nəfər deyir, gördüm bel əlində, bel, yer belləyir, torpaq belləyir, kəmər bağlayıb belinə, şal bağlayıb, o vaxt bağlayardılar, belə, nə deyirlər ona, belə bağlayardılar, qurşaq bağlayıb, yer belləyir. Deyir, gördüm ki, alnından tər axır günün altında iş görür İmam Sadiq əleyhissalam. Deyir, mən dedim, ağa, əziyyət çəkməyin, siz bu günün içində verin, mən eləyim onu sizin əvəz üzə. İmam belə başladı sözünü, dedi, mənim xoşum gəlir. Məsum deyirsə, mənim xoşum gəlir, deməli, Allahın xoşu gəlir. Məsumun xoşu gəldiyinlə Allahın da xoşu gəlir. Mənim xoşum gəlir, yəni Allahın xoşu gəlir ki, bir kişi güzaranını təmin etmək üçün günün altında əziyyət çəksin. Allah xoşdur, anları görsün. Halal qazanmaq üçün tər tökür səni, Allahın deyir, xoşu gəlir, o anında səni görsün. Bu anlar nurani anlardır. Elə bilirsən, ancaq namaz anları nuranidir, dua anları nuranidir. Kim bu sözü saldı, bu zəhərli fikri bizim beynimizə? Orada işləyib çalışmaq anları Allahın gözündə nuranidir. Başqa hədisdə İmam Baqir əleyhissalamdandır. Eyni vəziyyətdə deyir, İmam Baqir əleyhissalamı gördüm, İmam Sadiqin atasını. Deyir, dedim ki, ağa, bu isti gündə bu qədər əziyyət çəkirsiniz, niyə görə özünüzü bu qədər əziyyətə verirsiniz? Buyurdu ki, bir kəs işləyir, yorulur, işdən yorulub, həmin anda Allah ona elə rəhmət nəzəri ilə baxır ki, istədim ki, mənə də onu rəhmət nəzəri ilə baxsın. Yəni, o xüsusi nəzərdir. Mən İmam Baqirdir, o nəzərə ehtiyaclıyam. Allahın müxtəlif nəzərləri var axı. Bir nəzəri də var ki, işləyib işdən yorulan adama baxdığı nəzərdir. İstədim ki, mənə də o nəzərdən məhrum olmayayım, mənim də ona ehtiyacım var. Namazda bir nəzəri varsa, işləyib tərriyən adama baxanda başqa nəzəri var. İndi mən rüsusdən sual verirəm burada oturanlardan. Hansınız İşləyib, tərriyib, yorulmuşuz, Allah sizə o nəzərlə baxıb. Onun ibadəti daha keyfiyyətlidir. Mən keçmişdə demişəm, danışdırsan, iş yoxdur da, neyinim? İş yoxdur, get pulsuz işlə. Get pulsuz işlə, çıx evdən, sənə elə maaş versinlər ki, məsələn də yoxdur da, neyinim? Evdə oturmaqdan bu yaxşıdır, çıx get yol puluna xərcdə maaşı. Amma denə mən evdə oturmayacam, Allahın xoşu gəlir. Mənim işim yoxdur, pulum hardan gələcək. Allah məni belə görsün istəyirəm. Onda görə Allah maddi tərəfini də düzəldir, düzəltmir. İş yoxdur, güc yoxdur, ged idmanla məşğul ol gənclərə deyirəm. İdman elə tərrə, yenə də o yorğunluq halını Allah səndə müşahidə eləsin. Əziyyət çək, yorul, nurani ol ki, namazda da ləzzət ala biləsən. Namazın da gözəlləşsin. Dindarlar cəmiyyətdə daha çox iş görən insanlar olmalıdır. Dərsdə ən çox əziyyət çəkən dindar olmalıdır. İşdə ən çətin işə özünü verən o təmbəl insanlar var, tez sürüşsün ki, rahatını götürsün, geçsin. Yoxdur. Ən çətin işi görsün, öz öhdəsinə götürən adam olsun. Həyətini abadlaşdırsın, öz həyətini yox, ümumi həyəti. Nə bilim, mən yolu süpürsün, daşı yıxsın yolunu, bekar qalanda belə eləsin, istirahət günündə. Bax, budur, dindar budur. Əziyyətsiz özünü saxlamasın və bu işləri Allah rızası üçün görsün. Sırf ehtiyaca görə yox. Allah da ruzunu yetirəcək. O ki, oturumsa semiska çıxdırsanız, məsələn, bir saat danışırsan, o vaxtı get cəmata faydalı, belə deyə də, qazansız bir iş gör. Küçəni abadlaşdır, nə bir dənə ağac əş, nə bilim neynə. Bax da bir şey tap, bir işlə məşğul ol. Sözümü yekunlaşdırıram. Yemək, içmək, yatmaq, bunlar hamısı Allahın qurduğu düzəndir. Bütün işləri Allah rızası üçün gör. Məişətdə mənəviyyat qazanmayan adam namazda mənəviyyat qazanmayacaq. Bunu məndən qəbul eləyin. Namazın, Quranın, duanın, orucun nuru olduğu kimi işin də nuru var.
Məhrum olmayaq onurdan. Hər işi yönəld Allaha görə. Allah sən qayda, mən gedirəm saçımı qıxdırmağa. Niyə getdim? Heç saçım uzanmışdı. Təbiidir də, təbii deyil. Canavarların saçı uzanmır məsələn. Şirlərin saçı uzanmır, getsinlər saçını qıxdırsınlar. Bu sənə, hər işi sənə əziyyət verir. Getməzsən bir saat oturmalısın, o sənin saçını qırxmalıdır. Ən xoşlamadığım şeylərdən biridir mənim. Bir saat oturursan orada adamın ürəyi darıxır. Deyirən ki, bu əziyyəti sənin üçün qəbul elədim. Sən belə qayda qoymuşsan. Onu da görürsən, bir saç qıxdırmaq olur bir eşq, nə bilim, dastanı. Keyfə çevrilir. Sənin rizayətin budur. İstəyirsən, mən yaxşı görünüm, izzətli olum cəmat içində, saçım, başım səliqəli olsun. Qoy minnəti Allahın boynuna. Özü deyir də, deyir, qoy, onsa bu saçı qıxdırırsan da, qoy mənim boynuma, göründü mən sənə necə müamilə eləyirəm. Saç qırxdırmaq o da mənim boynuma qoy minnətini. O dəqiqə, o an bir zərrə enerji başqa Allahdan başqa niyyət üçün sərf etmiş isə gərək tövbə eləyək, hayıfdır. Bir saniyə hayıfdır, bir saniyə. Həzrət Əli gedirdi bir torba, bir meşok da biz dildirir torba, boynunda aparır. Dedilər, hara gedirsən ya Əmir Əl-Məminin? Dedi ki, bu bir xurma bağıdır çiğnimdə, aparıram əkməyə. Əkdi də böyük bir xurma bağı saldı. Əhl-i beyt, imamları da zəngin idi imam Həzrət Əlidən sonra. Bilirsiniz, zəngin, hamısı o bağlarda işləyirdilər, zəhmət çəkirdilər və qazanırdılar. Sözüm budur ki, bugün tövbə eləyək o anlardan ki, Allah üçün iş görməmişik. O anlardan. Vaxtınızı çoxalmıram. Bu ayə bizim şuarımız olsun. Qul innə səlati və nusuki və məhyayə və məmati lillahi rəbbil aləmin. De ki, mənim namazım, ibadətim, həyatım və ölümüm aləmlərin Rəbbi olan Allah üçündür. Təkcə namazım yox. Həyatı Allaha vəqf elə. Həyatı. Ev alacaqsan, deyirən ki, ev alım, ailəm rahat olsun, sən xoşlayırsan insanlara xidmət eləyəm, evimdə böyük bir otaq olsun, İmam Hüseyn məclisi keçirdim, ailə qurursan, dinən salih övladlarım olsun, imam zamana təqdim eləyim, hər bir şeyə bir mənəvi rəng qat, Allah rizası elə, səhərdən axşama qədər, buradan çıxandan sonra axşam namazına qədər sizə bir qardaşınız kimi tövsiyə edirəm. Neynədiniz Allahın adını qatın ora. Görün, axşam halınız necə olur. Neynədiniz, nə danışdınız, hara getdiniz, nə iş gördünüz, Allahın adını qatın, deyin, sənin üçün eləyirəm. Bu bir dənə sənin üçün eləyirəm də bir nuraniyyət var ki, inşallah Allah o nuraniyyətin təsirindən ibadətlərimizi də keyfiyyətini dəyişəcək. Allahümmə inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm, əl-əzzil əcəllil əkrəm və bil-Hüseyni ya Allah. Ya Allah, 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 ya Allah. İlahi əllərimizi naumid qaytarma.